Rusiya Federasiyasının paytaxtı Moskvada Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyevin vəfatının 15-ci il dönümü Azərbaycan Respublikasının Rusiya Federasiyasındakı səfirliyin təşkilatçılığı ilə qeyd edilib. Tədbirdə iştirak edən Rusiyanın və Azərbaycanın tanınmış ictimaiyyət və siyasət nümayəndələri, Heydər Əliyevin məsləkdaşları tarixi şəxsiyyət haqqında fikirlərini bölüşüb həyat yoluna nəzər saldılar. Heydər Əliyev Rusiyanın inkişafında çox böyük rol oynayıb. Əgər o SSR-nin baş katibi olsaydı, əminəm ki, Sovetlər İttifaqı dağılmazdı. Heydər Əliyev həm də yeni Azərbaycan dövlətinin yaradıcısıdır. Bu sözləri jurnalistlər açıqlamasında Rusiya Prezidentinin Xəzər regionu ölkələri ilə humanitar və iqtisadi əməkdaşlıq məsələləri üzrə xüsusi nümayəndəsi Ramzan Abdulətifov bildirərək qeyd edib ki, Heydər Əliyevi özünə müəllim hesab edir. Он сыграл, конечно, выдающуюся роль в развитии нашего государства. И если бы Гейдар Алиевич попал бы, а у него были все шансы стать генеральным секретарем, то 100% убежден, что никакого развала Советского Союза не было бы. И кроме того, конечно, Гейдар Алиевич – это создатель нового азербайджанского государства. Но я считаю, что обустройством этого государства очень на качественном уровне занялся как раз таки Ильхам Гейдарович. Человек, который очень много сделал для того, чтобы по-новому, по-современному выстроить лицо Азербайджана. Heydər Əliyevi Moskvada tanıyanlar onun haqqında həmişə xoş təəssüratlarını bölüşürlər. Heydər Əliyev tək Azərbaycan üçün deyil, dünya səviyyəli bir siyasətçidir. Bunu isə müsahibəsində MDB İcraiyyə Komitəsinin sədri Sergey Lebedev qeyd edib. Все говорят о его необыкновенной памяти, аналитическом складе ума, умении находить правильные решения в самых сложных жизненных ситуациях. И многие, я думаю, не без основания говорят, что он спас Азербайджан и от гражданской войны. Он вернул Азербайджану стабильность, мир. И именно по этой причине народ Азербайджана очень чтит его. Я регулярно бываю в Азербайджане и вижу, с какой любовью, с какой теплотой жители Азербайджана вспоминают Гейдара Алиевича, и это все заслуженно. Тәдбирнең рәсми хиссәсе исә Ümummilli liderin hayatından bəhs edən filmin nümayişi ilə başlayıb. Çıxışdan Azərbaycan Rusiyadakı baş diplomatı Polat Bülbüloğlu Heydər Əliyev şəxsiyyətinin Rusiya və Azərbaycan tarixində rolunu vurğulayıb. Heydər Əliyevin hakimiyyəti dövründə SSR-də, daha sonra müstəqil Azərbaycanda dünya səviyyəli layihələr həyata keçirildiyini qeyd edən səfir, məhz Heydər Əliyev sayəsində Azərbaycanın yenidən dirçəldiyini və inkişafa qədəm qoyduğunu bildirib. Polat Bülbüloğlu Heydər Əliyev ilə işlədiyi dövrü özü üçün bir məktəb olduğunu nəzərə çatdıraraq, ümummilli liderin mədəniyyətə xüsusi önəm verdiyini də söylədi. Heydər Əliyev kursunun bu gün isə İlham Əliyev tərəfindən uğurla davam etdiyini deyərək səfir nitqini başa çatdırıb. Çıxış edən Rusiya Prezidentinin Xəzər regionu ölkələri ilə humanitar və iqtisadi əməkdaşlıq məsələləri üzrə xüsusi nümayəndəsi Ramzan Abdulətipov, MDB İcraiyyə Komitəsinin sədri Sergey Lebedev də qonaqlar qarşısında xatirələrini bölüşərək Heydər Əliyevin siyasət məktəbinin müəllimi olduğunu bildiriblər. Şimali Qafqaz üzrə nazir Sergey Çabatariyev, Dövlətlərarası Aviasiya Komitəsinin sədri Tatiana Anodina, Rusiya Prezidentinin Beynəlxalq Mədəni Əməkdaşlıq üzrə xüsusi nümayəndəsi Mikhail Shvudko isə çıxışlarında neçə illərin keçməsinə baxmayaraq Heydər Əliyev xatirəsini yaşadığı nəzərə çatdıraraq hazırki dövrdə Azərbaycandan kənarda onun adına küçələrin verilməsini, heykəllərin ucaldılmasını Heydər Əliyevə olan məhəbbətin göstəricisi olduğunu qeyd ediblər. Gecənin sonunda isə Azərbaycan Rusiyadakı baş diplomatı Polad Bülbüloğlu rejissor Tofiq Şahverdiyevə və müğənni Sərxan Sərxana Azərbaycan Respublikasının xalq artisti Fəxri adının vəsiqəsi və döş nişanını təqdim edib. İqbal Rüstəmov, İntiraz, Moskva.